işsiz vətəndaşların işlə təmin olunması və onların peşə hazırlığı məsələləri diqqət mərkəzində saxlanılır. Qaxda əhalinin məşğulluğunun təmin edilməsi sahəsində müəyyən işlər aparılıb. 2016-cı ildə rayonun məşğulluq mərkəzinə 20 müəssisə, təşkilat və fiziki şəxs tərəfindən cəmi 194 iş yeri təqdim olunub. Hansı ki, təqdim olunan iş yerlərinin 121-i dövlət, 63-ü qeyri-dövlət və 10-u fiziki şəxslərə aid olub. Məşğulluq mərkəzi 54 işsiz vətəndaşı işə göndərib ki, onların da hamısı işlə təmin olunub. Bugün Qaxda keçirilən dəyirmi masada Azərbaycan Respublikasında müasir mərhələdə dövlət məşğulluq strategiyasının gücləndirilməsi, bu sahədə mövcud olan problemlərin həlli və əhalinin səmərəli məşğulluğunun təmin edilməsi müzakirə olunub. Rayonun müəssisə və təşkilat rəhbərlərinin iştirak etdiyi tədbirdə məşğulluq mərkəzi ilə əməkdaşlıq əsas müzakirə mövzusu olub.